Axır ki sizlərə şəxsi tikili evimizin təqdimata gəldi. Bax, Çabablı evidir, görürsünüz. Bu evi kim alsa, bu gün gələn olsa, elə bu Çababdan da qonaqlıq verəcək. Qapıdır, söküb ora darvaza qoyub, həyətə də maşını rahat sala bilərsən. 2-3 maşın yerləşər. 3 sotdadır, yerdən 5-6 daş kürsüdür. Bax, padvalına da girməyə buradan belə şüşədən qapı qoyubdur, rahat girmək olur. Qoşadaşına tikib. Burada bağ hissədir, gördüyün kimi, bura bax. Bağ kimi, yəni əsl kənd evi də. Deniz suyu var, quyu suyudur, işığı var, gazı var. Birbaşa burada yola baxır. Yəni burada da bir dənə ev tikir, 2 otaqlı uşaqdır, ağzını çevir yola tərəf. Yəni o şəraitdə var. Yerdən də ən əsas kürsülüdür. Şəxsi tikili evdir. Ev də böyük evdir. Bir 100 kvadrat rahat var. Girirsən bax belə koridordur. Koridordan sağda bir dənə yataq otağı. Otaqlar genişdir. Burada ikinci yataq otağı. Qoşadaşına tikilib. Ən əsas qoşadaşdır. Evin yiyəsi, sahibi də ilə yaxınımızdır. Ona görə də evə də yəni başımızdan asıb çatı keyfiyyətli evdir. Sanitarda uşağı gördüyünüz kimi. Və bir dənə də belə mətbəximiz var. Gördüyünüz kimi mətbəx mebelinə qədər hər bir şey var. Ev əşyalı formada satılır. Evin satış qiyməti 65 mindir. Yerləşmə yeri Binə qəsəbəsi Seydoğlu İnşaat tərəfi 190 nömrəli avtobus düz qapının ağzından keçir.